Axşamınız xeyir olsun. STV Xəbərin bazar gününə olan buraxılışını təqdim edirik. Beləliklə, ötən həftə hansı sağlamlıq problemlərindən danışdıq? Gəlin izləyək. Son zamanlar uşaqlar arasında virus xəstəliklərinin sayında artım müşahidə olunur. Bu, yəqin ki, fəsillə də əlaqələndirilə bilər, amma bununla yanaşı autizm sindromu ilə doğulanların sayında da artım müşahidə olunur. Səbəbləri nələrdir? Bax, bu barədə gəlin edib pediatrların üzərindən eşidək. Autizm xəstəliyinin sayı artıb və bu ciddi bir problemdir. Bunu həkim-psixiatr İkram Rüstəmov Medinex sərgisində pediatrların panel müzakirəsi zamanı bildirib. Həkimin sözlərinə görə bu məsələlərdə valideyn və həkimlər birlikdə çalışmalıdırlar. Əslində, həqiqətən uşaq xəstəlikləri arasında ən aktual mövzulardan biri olan autistik spektr pozuntularından danışacağım ki, son CDC protokollarına, statistikasına görə autistik spektr pozuntusu artıq demək olar ki, 50-də birlərə qədər, 40-da birlərə qədər düşübdür. Bu çox ciddi bir göstəricidir, ciddi bir alarmdır əslində cəmiyyət üçün. Çünki bu xəstəliyin, bu problemin, ümumiyyətlə xəstəliyin və simptomlarının erkən diagnostikası vaxtında üstünə düşülməsi, erkən mütəxəssis müdaxiləsi çox ciddi həyati önəm daşıdığı üçün bugün bununla əlaqəli maarifləndirici bir çıxışımız olacaq. Son dövrlər uşaqlarda, xüsusən də yeni doğulmuşlarda tənəffüs çatışmazlığı, qidalanma problemi, infeksiyalar, hərarət halları ilə bağlı müraciətlərin sayının artdığını nəzərə alan pediatrlar sərginin tədbirlər proqramı çərçivəsində panel müzakirələrdə yeni doğulmuşlarda təhlükə işarələri, hərarətdən qorxaqmı, müxtəlif autizm spektrli uşaqlar mövzularından da danışıblar. Həkim pediatrlar və psixiatrlar öz təqdimatları ilə çıxış eləyiblər. Bir saatlıq pediatriyada aktual mövzular paneli olacaq. Bu paneldə 3 çıxışçı olacaq. Biri çıxışçılardan biri mənəm. Mən yeni doğulmuş uşaqlarda təhlükə işarələr nələrdir? Biz valideynlər üçün və həkimlər üçün, tibb işçilər üçün hansı təhlükə işarələri var? Onları danışacağıq. Ümid edirəm ki, hər kəs üçün faydalı bir panel olacaq. Buradakı müzakirələr bizim uşaq sağlamlığının qorumasında təkən verəcək. Son dövrlərdə özəlliklə bu payız ayları başladıqdan sonra hərarət uşaqların həddindən artıq çox artmağa başlamışdı. Aktual mövzu olduğu üçün çox sadə görsənirəm, yanaşmamız biraz fərqli olması lazım deyə düşünürəm. Sonda iştirakçıların sualları cavablandırılıb, fikir mübadiləsi aparılıb. Qeyd edək ki, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrinin İdarə Etmə Birliyi Mednex 2023 sərgisinin rəsmi dəstəkçiləridirlər. Şahnun Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Həddindən artıq fobiyanın olması, özünü bəyənməmək, həddindən artıq ayna qarşısında vaxt keçirmək. Bütün bunlar narsist xəstəliyinin göstəricisi deyil, dismorfobiyanın da əlamətləri ola bilər. Belə ki, psixoloqlar bildirirlər ki, güzgü xəstəlik kimi tanınan bu fobiyanın əslində düşünüldüyü qədər nəzərə çarpmayan qüsurların həddən artıq şişirdilməsidir. Heç düşünmüsünüz, insanda kiçik bir kompleks, psixoloji bir xəstəlik halına gələndə nə baş verir? Belə insanlara tibbdə dismorofobik insanlar deyilir. Belə ki, bu kimi fobiyalara olan insanlar hər hansı bir orqanın formasına və görünüşünə aludə olur, özünü bəyənmir və çirkin hesab edir. Hər kəs bunun normal olduğunu desə də, onlar rahatdır və yenə də özünü çirkin hesab edir. Gündəlik işlərin içində, söhbət əsnasında, masa arxasında oturarkən özünü narahat hiss edir və insanların onu çirkin və ya qüsurlu gördüyünü hiss edir. Görünüş narahatlığını idarə etmək və ya müqavimət göstərmək çətindir. Bu, insanın həyatından gündə orta hesabla 3-8 saat uğurluyur. Bu narahatlıqlar tez-tez rədd edilmə qorxusu və özünə hörmətsizlik, utanç, dəyərsizlik və sevilməzlik hissləri ilə əlaqələndirilir. Bundan əlavə, bir çox xəstələr düşünürlər ki, digərləri ona baxaraq onlara lağ eləyir və çirkin göründüyünü də düşünürlər. Psixoloqlar bildirir ki, bu kimi əlamətlər daha çox yeniyetməlik dövründə təsadüf olunur. İnsanın yetkin yaşda dismorofobiyadan əziyyət çəkməsinin qarşısını almaq mümkündür. Ümumi olaraq bu problem yeniyetməlik dövründə daha çox baş qaldırır və bir çox hallarda yetişkinlik dövrünə qədər də uzana bilər. Nə qədər qəlbə səslənsə də, bu problem kişilərdə qadınlara nisbətdə eyni dərəcə təşkil edir.
Ümumi olarak araştırmalar onu göstərir ki, vəsvəsə obyekti daha çox üz, üzdəki ləkələr, qırışlar, sızanaqlar, belə deyək, dəri problemləri, üzdəki asimetriya, daha çox belə deyək, dodaqlar, burun, ağız və diş problemləri, çənə problemləri daha çox təşkil edir və kişilərdə isə cinsi orqan problemi daha çox təşkil edir. Ümumi olaraq belə insanlar utanç hissi keçirirlər və sosial narahatlıq hissi keçirdiklərinə görə daha çox böyük və kiçik əməliyyatlara, plastik əməliyyatlara daha çox üz tuturlar. Təbii ki, bu əməliyyatlar heç bir nəticə vermir ya da nəticəsi çox qısa müddətdə olur. Təəssüflər olsun ki, bu kimi psixoloji problemləri olan insanlar gənc yaşda heç bir estetik problemləri olmasa belə əməliyyatlara müraciət edirlər. Bu insanlar çirkinlik qorxusundan hər yerdə və günün hər saatında özlərini bədbəxt hiss edirlər. Problemin qaynağı burada daha çox mənfi düşüncələr, sarışan, qarışıq öz fiziki görünüşü ilə bağlı olan mənfi düşüncələrdir. Ona görə də belə insanlar mütləq şəkildə bir psixiatr, psixoloq yardımı mütləq şəkildə almalıdır. Yəni, həm paralel şəkildə psixoterapevtik metoddan istifadə olunur, həm də müalicəvi, yəni dərman müalicəsindən də istifadə olunmalıdır. Psixoterapiyada bizim istifadə etdiyimiz əsas metod CBT-dir, yəni kognitiv behavioral terapiyadır, hansında ki, biz düşüncələrə təsir edərək insanın davranışlarını, onun fiziki görünüşü ilə bağlı olan düşüncələrini, təbii ki, həm də bunun içində öz güvənini, özünü qiymətləndirməni və öz dəyərini artırırıq. Qeyd edək ki, əgər əlaqəli böyük xəstəliklər yoxdursa, bu insanlara öz imiclərində real bir düzəliş etmək üçün kömək etmək çox vacibdir. Həm də özünə hörmət üzərində dərin bir iş. Fiziki cəhətdən narahatlığın bir hissəsi qorunur, çünki insan həyatının digər sahələrini qiymətləndirmir və bu qüsuru bütöv edir. Digər tərəfdən öz dəyərlərinizdən asılı olmayaraq özünüzü sosial münasibətlərdən zövq almağınızı ortaya qoymaq vacib olacaq. Məsələn, tamamilə arıq olmasına baxmayaraq, davamlı olaraq mən yarım ölçü itirməliyəm kimi bir şey axtaran qadınlar var. Onun burnunun formasını başqalarının burnu ilə müqayisə etməsi saatlar çəkə bilər. O, çənəsi ilə mübarizə apara bilər. Odur ki, bu kimi insanlar zamanında mütəxəssislərə müraciət etməli və yaranan problemi aradan qaldırmalıdırlar. Əks halda, bu problemlər həmin insanların yaşadıqları həyatlarını dözümsüz edir. Fərid Yusif, STV Xəbər. Təhsil bir millətin, bir insanın sabahı, bir millətin isə gələcəyidir. Təhsilsiz bir millət məhvə məhkumdur. Hər bir valideyn övladını ali təhsilli görmək istəyir. Elevel Edu şirkətindən danışacağıq. Dünyanı dəyişdirmək üçün istifadə edə biləcəyimiz ən güclü silah təhsildir. Valideynlər hər zaman övladlarına yüksək təhsil vermək istəyirlər. Ölkəmizdə elə şirkətlər var ki, onlar elm və təhsil sahəsində tələbələrin xarici ölkələrdə təhsil almasına köməklik edirlər. Elə bu təhsil şirkətlərindən biri də Elevel Edu şirkətidir. 10 ildir fəaliyyət göstərən Elevel Edu şirkəti xaricdə təhsil alan tələbələrlə görüş keçirib. Görüşdə onlara xaricdə təhsil sistemi ilə bağlı məlumatlar verilib. Bu tədbir sırf Türkiyədə qiyabi təhsil, açıq öyrətim daha doğrusu üzrə qəbul verdiyimiz tələbələrlə gerçəkləşdi. Biz onlara sistemi izah elədik və tələbələr öz qrup yoldaşları ilə tanış oldular. Bizdə açıq öyrətimdə bir çox fakültələr var. Əsasən, məsələn, ən çox müraciət səhiyyənin təşkili və idarə olunması fakültəsində olur. Bu, sağlıq yönətimi, tibbi menecer fakültəsidir. 4 illik bakalavr sistemidir, hansı ki, həkimlərimiz də ən çox bu fakültəyə müraciət edirlər ikinci ali təhsil kimi. Bizim bu 10 il ərzində hədsiz, belə deyək, yüzlərlə hətta deyərdim ki, tələbələrimiz indiyə kimi məzun olublar və bugünkü günlərində yeni universitetə qəbul olan tələbələrimizin təqdimatı oldu. Biz onlarla sistemlə bağlı geniş olaraq danışdıq. Sistemi mən tələbələrimizə professional şəkildə izah etdim deyərdim və onlar bu sistem üzərindən 4 il ərzində təhsil alacaqlar inşallah və onların uğurları bizim uğurumuzdur. Tədbirdə 130 nəfər iştirak edib. Qeyd olunub ki, xaricdə ən reytingli təhsil verən universitetlərə Türkiyə, Rusiya, Avropa, Kanada, Polşaya qəbul həyata keçirilir. Bundan əlavə, Türkiyə və Avropa ölkələrində tibb sahəsində onlara dəstək olunması vurğulanıb. Bugün xaricdən tibb təhsili almaq istəyən tələbələri bu yöndə, istər əyani, istərsə də qiyabi yöndə biz tələbələrə yardımcı olmağa çalışırıq. Dünyanın bir çox xarici ölkələrində
prestijli universitetlərdə tibb təhsili baxımından onlara yöneticilik istiqamətində yardımcı ola bilərik. Valideynlərin ən çox sualı tibb yönündədir ki, burada istər orta tibb təhsili, istərsə də ali tibb təhsili, əyani və qiyabi şəkildə biz tələbələrə yardımcı ola bilərik. İdarə etmə heyətində olduğuma görə idarə etmədə yenilikləri öyrənməyə çalışdım. Çünki bugünkü dövrdə köhnə idarə etmə sistemi ilə ayaqlaşmaqdansa yeni idarə etmə sistemlərində daha üstünlüklü bir şeyler öyrənmək lazımdır ve düşünürüm ki A-Level Edu sayesinde koşulduğum bu Avropa yönümlü bir səhiyyənin idarə etmesi olan fakültede daha çok şeyler öyrənəcəm. Çünkü həmin kampanyanın adını bir çox yerlerde eşitmiştim ve mənə de destek olacaklarını, köpək olacaklarını düşünürüm. A-Level Edu'nun təşkil edilir konferansdayım. Çok teşekkür ederim. Sağlık yönetimi kursundayım ben de aynı şekilde. 4 illik bir tecrübe olacak bizim için de. İkincili bir təhsildir. Bununla yanaşı bir çox təhsillerim var. Saysam bitmez. Ve sağlık sektorunda bu yöntem bizde yoktu Azerbaycan'da ve inkişafı bu ilden yana başlayıp ben bildiğim kadarıyla biz de inşallah büyük bir katkılarımızı Türkler demiş reallaşdırarıq. Qeyd edək ki, A-Level Edu xaricdə təhsil şirkəti tələbələri əyani və qiyabi təhsilə təmin edir. Şahnur Qasımova, STV Xəbər. Günümüzdə texnologiyanın inkişafı ilə işlərin çoxu masa arxasında oturaq şəkildə idarə olunur. Artıq bircə düymə ilə uzun məsafələrdə işləri həll etmək mümkündür. Bütün bunlar həyatımızı, İşlərimizi nə qədər rahatlatsa da, bir o qədər də sağlamlığımıza mənfi təsir eləyir. Belə ki, mütəxəssislər gün ərzində uzun müddət oturaq işdə işləməyimizin miofasial ağrı sindromuna səbəb olduğunu bildirir. Bəs miofasial ağrı sindromu nədir? Gəlin izləyək. Günümüzdə bir çox insan onurğa ağrılarından, oynaq sərtliyindən, baş ağrılarından şikayət edir. Vəziyyət artıq o həddə çatıb ki, baş boyun ağrıları artıq günlük rutinimizə çevrilib, adi hal alıb. Mütəxəssislər bu şikayətlərin əzəllərin həddindən artıq gərginliyi və ya pis iş şəraiti ilə bağlı olduğunu bildirirlər. Belə ki, stresli iş və həyat, masa işləri, kompüter istifadəsi, dərzilik və stomatologiya kimi peşələrdə daha çox rast gəlinən miofasial ağrı sindromu boyun əzəllərinin daralması və bel yırtıqları ilə də nəticələnə bilər. Miofasial ağrı sindromu böyrək ağrısı olanlarda bel, qol, boyun və çiyin nahiyəsində inkişaf edə bilər. Miofasial ağrı sindromu və ya mass sindrom deyilir buna. Buna el arasında qulunç da deyilir. Qulunç, yəni bizim əzəllərimizdə müxtəlif stres, yorğunluq və soyuq nəticəsində və ya düzgün olmayan duruşlar nəticəsində, uzun müddət eyni pozisiyada durma nəticəsində bədəndə xüsusilə bel bölgəmizdə, kürək bölgəmizdə yaranan və hətta boyun bölgəsində yaranan sərtliklərdir. Bunlar əllə hiss edilə bilən sərtliklərdir və bəzən xəstənin hərəkətinə belə mani ola bilər. Yəni, xəstə istədiyi yönə dönəməz və istədiyi hərəkəti edəməz, onun hərəkətlərini məhdudlaşdırır. Xəstəlik büzülmə, sancma, yanma, gərginlik hissi, hərəkət məhdudlaşması, əllərdə və ayaqlarda qısa müddətli rəng dəyişikliyi, uyuşma, şişlik və ödəm, səbəbi bilinməyən titrəmə və tərləmə kimi əlamətlərlə müşahidə olunur. Miofasial ağrı sindromunda əzəllərdə spazm sahələri əmələ gəlir, trigger nöqtələri əzələ tonusunu yüksəldir, gücünü azaldır. Bu zaman beldə, onurğada, oynaqlarda sərtlik və ağrı meydana gəlir. Udmaqda çətinlik, nəfəs darlığı, ürək döyüntüsünün pozulması, qəbizlik yaranır. Miofasial ağrı sindromunun müalicəsində ən çox istifadə edilən və ən təsirli üsul tətik nöqtəsi inyeksiyasıdır. Xəstəliyin müalicəsinə gəlincə isə əsasən fiziki, dərman müalicəsi, inyeksiya müalicə üsulları tətbiq oluna bilər. Miofasial nöqtələr, bunlara alqologiyada fərqli müdaxilələr mövcuddur. Bunlar həm quru iğnələr, həm yaş iğnələr vasitəsilə müdaxilələr mövcuddur və bəzən bu müdaxilələri belirli bir zaman aralığında təkrarlanmaqda fayda var ki, buradakı sərt nöqtələrin gevşəməsi və bu ağrı simptomların ağrıdan qaldırılması daha qalıcı şəkildə olsun deyə bunlara biz bir neçə dəfə müdaxilə etməklə bu sindromu aradan götürə bilərik. Bununla yanaşı mineralların çatışmazlığı, uzun müddət eyni tərzdə oturmaq, viral infeksiyalar, B vitamin çatışmazlığı, uzun müddət hərəkətsizlik xəstəliyə səbəbdir. Mütəxəssislərin sözlərinə görə xəstəliyə daha çox gənc nəsildə, qadınlarda kişilərə nisbətən 2 dəfə sıx rast gəlir. Şahnur Qasımova, STV Xəbər.
Kişilərdə insult riski qadınlara nisbətən çox olsa da, qadınlar insultdan daha çox ölürlər. Mütəxəssislərin sözlərinə görə, xəstənin klinik qiymətləndirilməsi zamanı müşahidə olunan güc itkisinə əsaslanaraq kliniki diaqnoz qoyula bilər. Bəs bundan başqa xəstəliyin diaqnozu necə qoyulur? Xroniki metabolik şəkər, təzik, xolesterinin yüksək olması, siqaret, alkoqol, hərəkətsizlik, iflic xəstəliyinin yaranmasının əsas səbəbləridir. Bunu STV Xəbər açıqlamasında fizioterapevt Tariyel Məmmədov deyib. Həkimin sözlərinə görə xəstəliyə 55 yaşından sonra daha sıx rast gəlinir. Kişilər arasında daha geniş yayılan bu xəstəlikdə irsi faktor mühüm rol oynayır. Bəs xəstəliyin diaqnozu necə qoyulur? Biz xəstə ilk gəldiyi zaman MRT və bilgisayarlı tomografiya bizim köməyimizə çatır. MRT daha çox diaqnostikdir. Biz bunları aldıqdan sonra, yəni diaqnozunu qoyduqdan sonra xəstəni nevroloji uzmanı ilə birlikdə reanimasiya xəstə alınır. Orada reabilitasiyona demək olar ki, biz yoğun vaxtda reanimasiyada başlayırıq. Orada bədənə mayenin verilməsi, proteindən zəngin diyet, sonra tibb bazlarına biz order veririk, xəstəyə pozisiya versinlər 2 saatda bir və fizioterapistimizi yönləndirir, oynaq hərəkətlərinə başlayır. Çünki pasientdə zamanla kontraktur deyilmiş sümüklərdə hərəkətsizliyə bağlı yapışma ortaya çıxa bilər. Bunu ilk növbədə başlayırıq. Həkimin sözlərinə görə, pasient sağaldıqdan sonra reabilitasiya üçün ambulator şöbəyə yerləşdirilir. Xəstəliyin müalicəsində idman hərəkətlərinə, masajlara xüsusi yer verilir. Qeyd edək ki, tək iflic deyil, digər xəstəliklər, onurğa yaralanması, ortopedik travma ilə bağlı olan xəstələrdə də xüsusi göstərişlə bu müalicə üsulu tətbiq oluna bilər. İlk öncə xəstədə bir bədəndə güçsüzlük varsa, o əzəllərə yönəlik bəzi idman növləri var. Bobat, brunstorm, RUD kimi yöntəmlər var. Biz bunları istifadə edirik. Sonra xəstəni durma dediyimiz qutu arasında bir dəmir arasında bir şeydir. Orada günlük 10 dəqiqə reabilitasiya proqramını veririk. Sonra xəstədə əgər əzəllərində güclənmə vardısa, biz onu parallel bar dediyimiz dəmirlər arasında yeritməyə başlayırıq. Dəmirlər arasında eyni zamanda koordinasiya, dəngə, müvazinə idman növləri var, egzersizlər var. Onları veririk. Bu şəkildə təqib edirik pasientlərimizi. Qeyd edək ki, statistikaya əsasən bugün doğulan hər 1000 körpədən ikisində serebral iflic müəyyən olunur. 80% döl isə hələ ana bətnindəykən bu xəstəliyin daşıyıcısı olur. Mütəxəssislər bu cür xəstəliyin yaranmaması üçün vaxtında lazımı müayinələrdən keçməyi tövsiyə edir. Ölkəmizdə isə ötən il ərzində uşaq nevroloji mərkəzinə müraciət edənlərin 42%, reabilitasiyaya müraciət edənlərin isə 69% məhz serebral iflic xəstəliyi olan pasientlərdir. Şahnu Qasımova, Zaur Əliyev, STV Xəbər. Rozasiya və ya gül xəstəliyi dərinin müvəqqəti, bəzən isə qalıcı bir şəkildə qızarmasıdır. Bu dəri xəstəliyinin səbəbləri bilinməsə də genetik olma ehtimalı böyükdür. Rozasiya xəstəliyi üz, burun və göz qapaqları kimi yağların cəmləndiyi yerlərdə qızartı və kiçik dəri lezyonları şəklində meydana gələn dəri xəstəliyidir. Ekspertlər bu simptomların həftələr və ya aylarla davam edəcəyini bildirirlər. Rozasiya bəzi hallarda bədəndə bir müddət yox ola bilər. Ətraf mühit faktorları və immunitet sisteminin həddindən artıq aktivləşməsi kimi vəziyyətlər rozasiya xəstəliyinin yenidən baş qaldırmasına gətirib çıxarır. Araşdırmaların nəticəsində aydın olub ki, açıq dərili, mavi gözlü və sarışın insanlarda daha çox bu xəstəliyə rast gəlinir. Qadınlar kişilərə nisbətən bu xəstəliyə daha çox meyillidir, lakin kişilərdə rozasiya simptomları daha şiddətlidir. Rozasiya dərinin xronik xəstəliklərindəndir. Onun gedişatı dalğavaridir, yəni artıb azala bilir. Damarlarda genişlənmə, damarların hiperreaktivliyi, dərinin ümumi qızartısı və xırda irinli elementlərlə özünü göstərir. Adətən qadınlarda olur, qadınlarda daha çox rast gəlinir və 30-50 yaş arası vaxtlarda daha çox yayılmış xəstəlik olur. Xəstəliyin səbəbi genetik amillərlə birbaşa əlaqəlidir. Bu zaman dərinin ümumi quruluşu, damarlarının quruluşu bu xəstəliyin yaranmasına bir zəmin yaradır. Həkimin sözlərinə görə pasientlər öncə dərinin qızarması əlamətləri ilə müraciət edirlər. Bəzən xəstəlik sinə nahiyəsində olur və bu xanımları daha çox narahat edir. Rozasiya xəstəliyi
xəstəliyinin müalicəsi əlamətlər və simptomlara görə aparılır. Dəriyə qulluq və dərmanlardan istifadə etmək effektli nəticə göstərir. Qeyd eləyək ki, müalicə müddəti əlamətlər və simptomlara görə dəyişir. Ümumi qızarma, xırda səpkilər, irinli səpkilər dermatoloqa müraciət üçün ilki səbəblərdən biridir. Həddən artıq ədviyyatlı qidalardan uzaq durmaqdır, isti soyuq keçidindən uzaq durmaqdır, yəni birdən-birə isti mühitdən çox soyuq mühitdə və ya əksinə keçmək damarları reaksivliyinə səbəb olur və xəstəliyin şiddətlənməsinə səbəb olur. Bundan əlavə, daxilə müalicə, bəzi xaricə qulluq vasitələrindən istifadə etməklə xəstəliyi kontrol altına almaq olur. Mütəxəssislər bildirir ki, rozasiya xəstəliyi yoluxucu deyil. Onun yaranmasında iltihabi faktorlar mühüm rol oynayır. Həkimin sözlərinə görə, xəstəlik müalicə olunmadıqda müəyyən dövrlərdə irəliləyərək fəsadlar yarada bilər, hətta qaraciyərə də öz təsirini göstərir. Şahnur Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Payız xəstəlikləri, infeksiyalardan qorunmanın yolları barəsində danışacaq növbəti materialda. Belə ki, uşaqlar və elə böyüklərin özləri də nəyə görə payız və yaz fəslində daha çox infeksiyalara yoluxurlar? Payız qış aylarında havaların soyuması, təhsil, tədris və tərbiyə mərkəzlərinin fəaliyyətə başlaması ilə uşaqların toplum yerlərdə sıxlaşması səbəbi ilə uşaqlar arasında soyuq dəymə, qrip, bronxit kimi xəstəliklərin yayılmasına səbəb olur. Mütəxəssislərin sözlərinə görə əslində hər bir uşaq xəstəliklərə qarşı müqavimət əldə etmək üçün bu xəstəlikləri yaşamalıdırlar. Xüsusilə bağçaya və məktəbə başlayan uşaqların ilk vaxtlar daha tez-tez xəstələnməsi və ildə orta hesabla 6-8 dəfə yuxarı tənəffüs yolu infeksiyası keçirməsi müşahidə olunur. Buna görə də körpəlik peyvəndlərinin tamamlanması vacibdir. Məsələn, sətəlcəm peyvəndi, hemofil qrup peyvəndi qış və payız xəstəliklərindən qorunmaqda çox əhəmiyyətlidir. Payız vaxtı qrip epidemiyası həmişə olur və bu epidemiyanda üst-üstə düşməyi, kontaktın təzə bağçaya getmə, kontaktın artması, eyni zamanda epidemiya vaxtı olması bu bizdə elə göstərir ki, bağçalarda infeksiya yayılıb. Amma bu normal bir hal kimi baxılmalıdır, çünki həmişə olur. Sadəcə belə deyə bilərik ki, valideynlərə bu tövsiyəm bu zaman bacardığımız qədər antisanitar qaydalara, belə deyək, antiseptik metodlardan çox istifadə eləsinlər. Belə burun spreyləridir, əllərin yuyulması nəzarət olunsun. Qrip xəstə halda heç olmasa uşağı baba sağalana kimi, bir düzələnə kimi kontakta bağçaya buraxmasınlar. Həkimin sözlərinə görə qrip infeksiyalarının daha yüksək hərarət və ümumi vəziyyətin pisləşməsi ilə müşahidə olunur və bunun üzərinə bakterial infeksiya baş verə bilər. Bu kimi infeksiyaların yaranmaması üçün valideynlər fəsil dəyişkənliyi zamanı uşaqların qidalanmasına diqqət etməlidirlər. Qrip adi halda bir həftənin içində keçəcək infeksiya ağırlaşmış halda atitə çevrilir, quraq iltihabı verə bilər, pneumoniya verə bilər, kəskin bronxitlər də üzə çıxa bilər, ona səbəb ola bilər. Ona görə bacardığımız qədər qoruyuruq, bol meyvə tərəvəzlərlə qidalandırırıq, vitamin C verilməsi bu ərəfədə çox məsləhətdir. Təbii halda da istifadə edə bilərlər, şirələr formasında, kimyəvi halda da müxtəlif vitamin C ilə apteklərə alınma bilər, onlardan istifadə edə bilərlər və yenə də qeyd etdiyim kimi, yəni bacardığımız qədər lazımsa maska istifadə eləmək, lazımsa qoruyucu vasitələr, antiseptik vasitələrdən istifadə eləmək lazımdır. Qeyd edək ki, xüsusilə payız-qış aylarında qapalı mühitdən uzaq olmaq lazımdır. Günəş şüalarının sındığı sərin havalarda, park və bağlarda günorta saatlarında günəş altında vaxt keçirmək D vitamini sintezini təmin edir və infeksiyalardan qorunma baxımından əhəmiyyətlidir. Mümkünsə evdəki havanın quru olmamasını təmin etmək və lazım olduqda rütubəti ölçmək və rütubət səviyyəsini artırmaqda fayda var. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Bax belə, ötən həftənin özətini keçdik sizlərə də. Ümid edirəm ki, özünüzə və yaxınlarınıza yaxşı baxacaqsınız ki, elə həkimə də getməyəsiniz. Həkimə ancaq yoxlanış üçün müraciət eləyəsiniz. Sağlamlığınıza diqqət yetirin. Qismət olsa gələn həftə yenidən görüşərik.